Zərbə dəqiq deyil. Bəxtiyar Sultanovun zərbəsi təhlükəli alındı. Xəzərlənkənan futbolçuları kücdən zərbəni yerinə yetirirlər. Skarlatakenin zərbəsi alınmadı. Və daha sonra Roberto Alvic də qapıya dəqiq zərbə vura bilmir. Xəzərlənkənan futbolçuları cərimə zərbəsini yerinə yetirirlər. Alvic, Alvicin zərbəsi və top qapının yanından keçir. Yenə Alvic diqqət mərkəzinə düşdü. Bujamin Asani. Məhrəm Hüseynov qapıya doğru zərbəsi. Qapçı topu qaytarır. Fecini və top qapıdadır. Ancaq oyundan kənara vəziyyət var. Qol qeydə alınmayacaq. Laisman bayrağını qaldırmışdı. Beləliklə bu qarşılaşmada başqa qol olmur və Xəzərlənkənan Kəpəzi 1-0 hesabı ilə məğlub edir. Əslində hər hansısa bir əlavə fikir yürütmək lazım deyil, çünki açıq-aşkar komandaların səviyyə fərqi arası, yerlə göl qədər səviyyə fərqi var Xəzərlənkənanla Kəpəz arasında və təbii ki, Xəzərlənkənan bu görüşdə rəqibini məğlub etməli idi və bir şey də qeyd edək ki, bu Xəzərlənkənan komandasına yeni gətirilən baş məşqçi İspaniyalı Carlos Murtara Bakes'in ilk qələbəsi idi. Bu qələbə münasibətilə də bu məşqçini təbrik edək. Xəzərlənkənan çox vacib 3 xalı qazandı. Nə demək olar? Gələn müəllim çox qısaca. Bilirsiniz, Kəpəz istər-istəməz çox ənənələrini itirməklə bir də meydança faktorunu itiribdir. Çünki bilirsən, Kəpəzi Gəncədə hər komanda ola bilmir. Artıq bu komanda demək olar ki, bütün ənənələrini itirib. Demək olar ki, təsirlər olsun ki, bu komandanı heç kim Gəncədə ola bilmirdi. Çünki Gəncəyə gedən bir komanda əvvəldən səfər belirdi. Xəzərlənkənan yadızdasa, Jiredin vaxtında 4-1 Kəpəz bu komandan olmuşdu. Yadızda olar, haradasa fevral ilk turlarında. Bir də İspan məşqçinin ilk debütüdür, yəni ilk qələbəsi idi, bu qələbəni qazandı. Bu məşqçini hələ fırtınalar meydanı gözləyir, orada necə olacaq, gələn tur çox maraqlı oynanacaq. Mən Kəpəzə heyfsinərdim, çünki axırıncı sırada 9 xalla oyun getdikcə itir. Xal qazana bilmirlər, bir də Mahmud müəllimin oradakı fəaliyyəti görsənmir, yəni xala çevirə bilmir. Mən onu təsvir edirəm. Təbii ki, çox çətin vəziyyətdə gəlir. Çox çətin vəziyyətdə gəlir. Gələməm, gələk material olsun ki, futbolçu olsun ki, o da nəticə göstərir. Studiyada dedim ki, çox hörmət elədiyim, keçmiş bir, gözəl bir futbol ənənəsi, gözəl bir futbol tarixi olan bir futbolçumuzdur, məşqçiyə başlamışdı, məşqçil ənənəsi olsa daha yaxşı olur. Elkin, sən nə deyirsən? Mən də razıyam. Kəpəzdə yaxşı haldır ki, cavan futbolçular oynayır. Keçən mövsüm çox qınırdı ki, legionlər oynayır. Cavan uşaqlara yer yoxdur. İndi Mahmud Qurbanov indi kimi tanıyırsa, tərəqidən kimi tanıyırsa, gətirib Kəpəzə. Lakin o uşaqlar arasında təəssüflər olsun ki, gələcəyin Mahmud Qurbanovu yoxdur. Və belə də Kəpəzin ümidi qalırdı ancaq bu səviyyəsi pis olan meydançaya. Yəni, bəlkə o meydançada ən yaxşı halda heç şey edə bilərdilər. Xəzərlənkənan isə komandasını təbrik eləməkdir. Lakin onların da Carlos Martarell artıq Bakını görüb, artıq bütün oyunlarını izləyib. Demək olar ki, öz də bilir ki, Kəpəz çəmpiyonatının ən zəif komandasıdır. Bakısı məncə qabaqda çətin oyunlar gözləyir. Beləliklə, növbəti qarşılaşmaya keçirik. Növbəti oyun Simurq-Inter oyunudur. Tarixində hələ ki, Interə qalib gələ bilməmişdi Simurq və nəhayət ki, bunu bu çempionatda 14-cü turda reallaşdırdı. Topaz Premier Ligasında 14-cü turda Liderlər qrupunda qərarlaşmış iki komanda Zakatalda qarşılaşırdı. Simurq öz meydanında paytaxtın Inter komandasını qəbul edirdi. Görüşün baş hakimi Rauf Çabbarovdur. Zakatala təmsilçiləri ağ geyimdə, Inter futbolçulara göy geyimdə mübarizə aparırlar. Oyun Simurq futbolçularının hücumları ilə başlayır. Murad Səttarlı ilk dəqiqələrdən fəaldır. Murad Səttarlının zərbəsi top qapının üstündən keçdi. İlk təhlükəli hücum. Simurqdan gəldi, Abramidze, Səttarlı pressing tətbiq edir. Abramidze topu özündə saxlamağa çalışır, Səttarlı topu ondan uğurlayır. Murad Səttarlının ötürməsi ancaq orada Simurqun futbolçularından heç kim yox idi. Yenə Simurq hücumdadır Poladov, Marcin Burxat, qapıya doğru uzaqdan zərbə, top qapının üstündən keçir. Stepan Polyakın zərbəsi təhlükəli alındı. İkinci hissədən fragmentləri izləyirik. Simurqun əks hücumu.
Oliveira. Andersen Oliveira'nın zərbəsindən sonra qapçı Revaz Tevdorazı yaxşı oynayır. Inter komandasının qapısını bu görüşdə Gürcistanlı qalkiper qoruyurdu. Qarşılaşmada 53-cü dəqiqə. Cərmə minaşası ötürmə. Müdafiəçi topu endirir və qapıya doğru zərbə dəqiqdir. Zdravka Popovic 53-cü dəqiqədə hesabı açır. Topu qapının yaxın küncünə göndərdi. Simurq komandasının legioneri Zdravka Popovic və hesab artıq 1-0 Simurqun xeyrinədir. Zakatala stadionunda böyük sevinç var. Simurqun futbolçuları sevincini bölüşürlər, gol sevincini. Inter komandası bu goldan sonra bir qədər fəallaşır. Nizam Haciyevin ötürməsi və müdafiəçi yaxşı oynayır. Yenə Inter komandası standart vəziyyəti yerinə yetirir. Abdullah Abatsiyevin zərbəsi və David Pitirkeviç möhtəşəm reaksiya göstərir bu topa və daha sonra zədələnir. Inter gücdən zərbəni yerinə yetirəcək. Qapı qarşısına ötürmə. Müdafiəçilər topu uzaqlaşdırırlar. Nizam Haciyev. Georgievski və top qapının yanından keçdi. Beləliklə bu qarşılaşmada başqa gol olmur və Simurq Interi 1-0 hesabı ilə məğlubiyyətə uğradır. Beləliklə Inter-Simurq görüşü baş verdi və baş tutdu. Simurq tarixində ilk dəfə Interi məğlub etdi. Əslində müəyyən qədər haqq qazandırmaq olar, çünki Simurq öz meydanında yaxşı oynayır və üstəlik də ki, ilk dövrədən qalan bir revanş arzusu var idi. Uduzmuşdu Interə səfərdə və eyni zamanda Interin bir sıra aparıcı futbolçuları yox idi, baş məşqçisi yox idi, müəyyən səbəblərdən, üzücü səbəblərdən, şəxsi problemlərindən Gürcistana yollanmışdı. Bəlkə də bütün bu amilləri nəzərə alsaq, Simurqun qələbəsini qanuna uyğun hesab etmək olar gələk məlim. Bəli. 7 il, bayaq çox gözəl dedi, 7 ildir Simurq Interə qalib gələ bilmirdi. Qalib gəldi, bir də bir başı faktor demək lazımdır ki, Interi uduzandan sonra Simurq qələbə özünə həsrət edir. İndi Interi qalib gəlmən artıq birinci sıraya keçdi. Qələbələr də bundan sonra məliyyə sıralayır. Biz hərdən elə danışırıq. Yəni, ikin də çox tənqid edir Simurqu. Sanki altılığa hazır deyil. Avrokuboklara çempionluq uğruna mübarizə hazır deyil. Düzdür, qeyri-stabil oyun var. Ancaq mələk ki, elə bu qeyri-stabil oyunlarla xalların qazana-qazana altılıqda qərarlaşacaq Simurq. Ona doğru gedir. Çünki 14 turdan sonra elə Simurq lizərdirsə. Hələ qabaqda çox oyun var. Bilirsiniz, hələ qabaqda. Ehtiyatda qalan oyunlar da var, digər komandalarda var. Öbür komandalarda da oyunlar var və ümumiyyətlə 22 tur oynanılacaq bu təsnifat mərhələsində. Deməli, hələ 24 hal oynanılacaq. Yəni, hələ heç nə demək olmaz. Simurqun bundan sonra vacib çox çətin kubok oyunu var. Azala qarşı, ondan sonra Sumqayta qarşı oyun var. Amma Gəray müəllimin fikrinə mən də qatılıram ki, elə Interdən qırılan seriyaya elə Interdə bərpa olundu. Axır ki, qələbə qazana bilirlər. Nə deyirəm, tək ki, Interdən yox, başqa oyunlarda da qələbə qazana bilsinlər. Və sonuncu qarşılaşmamız olduqca maraqlı keçən, bəlkə də gözlənilmirdi bu oyunun belə maraqlı keçəcəyi Azal Sumqayıt qarşılaşmasıdır. Bu oyunda da qapılara 2 gol vuruldu, bərabərlik qeydə alındı. Topaz Premier Ligasının 14-cü turu Şivalan qəsəbəsindəki Azal Arenada Azal komandası Sumqayıtla qarşılaşır. Oyuna Sumqayıt futbolçuları fəal başlayırlar. Qarşılaşmada 3-cü dəqiqə Sumqayıt standart vəziyyəti yerinə yetirir və top qapıdadır. Top qapıdadır. Uğur Pamukun ötürməsindən sonra Pərdiz Fərcad Azad başla yaxşı oynayır. Diqqətlə izləyirik epizodu. Pərdiz Fərcad Azad bu epizodda topu qapının uzaq küncünə göndərdi. Ancaq qonaqların, qonaq komandanın qol sevinci cəmi 7 dəqiqə çəkir. 9-cu dəqiqədə ardıcıl 2 dəfə Sumqayıt futbolçuları Azalın oyunçularına qarşı kobud oynayırlar. Son olaraq Orxan Səfiyaloğluya qarşı və bu hərəkətə görə Əliyar Ağayev Sumqayıtın futbolçusuna sarı vərəqə göstərir və eyni zamanda da 11 metrlik cərimə zərbəsi təyin edir. Penalti zərbəsini Zuhair Benahu dəqiq yerinə yetirir. Qarşılaşmada 9-cu dəqiqədə Azal futbolçuları hesabı bərabərləşdirirlər. Qolun müəllifi Zuhair Benahu. Ustalıqla topu qapıya göndərdi. 9-luğu nişan aldı Benahu bu epizodda. Birinci hissədən yenə fraqmentləri izləməkdə davam edirik. Benahu'nun ötürməsi və Nildo topu qapıya göndərə bilmir. Junior Nildo. Çox əlverişli bir epizod idi. Növbəti gün zərbəsi. Yenə Nildo və qapçı yaxşı oynayır. Bu dəfə Elçin Sadıqov. Qola imkan vermədi.
İkinci hissedən fragmentleri izleyirik. Top birbaşa kapıya doğru gönderilmişdi ve Elçin Sadıqov yine yaxşı oynuyor. Azal komandasının ikinci topu vurmasına imkan vermək istəmir Sumqayıtın oyuncuları. Uğur Pamuk, Pamuk irəliyir, Pamuk cərimə meydançasına daxil olur, ötürməsi. Nduka, Üsümen Nduka'nın top əlinə dəydi, Pamuk hücumu devam etdirir, Cangir Əsənzada yaxşı oynuyor və daha sonra Azalın müdafiəçisi topu meydandan çıxarır. Sumqayıt futbolçularının etirazı var bu epizoda görə, çünki top Üsümen Nduka'nın əlinə dəymişdi. İzləyirik bu epizodu, Nduka, top bu epizodda Nduka'nın əlinə dəyir, daha sonra topu uzaqlaşdırmaq istəyir. Bunu tam olarak bacarmır. Uğur Pamuk hücumu devam ettirir. Cangir Əsənzada kola imkan vermir ve daha sonra müdafiəçi topu meydandan çıxarır. Növbəti təhlükəli epizod. Kapıya doğru zərbə ancaq dəqiq deyil. Son olarak Fərcad Azad kapıya doğru dəqiq zərbə vura bilmədi. Beləliklə Azal Sumqayıt karşılaşmasında da hesab beraber olur 1-1. Azal Sumqayıt, Azal istəyirdi ki, nəhayət bu oyunda uğursuzluğa son qoysun, ancaq alınmadı və Sumqayıt komandası hiss olunur ki, Neftçiyə böyük hesablı bir abırçı məğlubiyyətdən sonra sanki nəticə çıxarmışdı və bu oyunda əməlli başlı müqavimət göstərdi, yaxşı oynadı. Deyir ki, nə demək olar bu qısaca Azalın oyunu haqqında, ümumiyyətlə, mən başa düşürüm ki, Vaqif Sadıqov üçün ən qorxulu komanda çempionatı Sumqayıtdır. Çünki bu, yəni, bu oyuna demək olar ki 5 müdafiəçi ilə çıxıb. Yəni Klava orta sahada oynadı. Vaqif müəllim axı Klava orada oynaya bilməz. Klava müdafiədə güclə oynayır. Tərpənə bilmir. Yəni o yerdə məncə yəni daha bu pozisiyaya daha uyğun olan futbolçular oynamalıdır və mən açığı gözləyirdim ki, artıq birinci hissədən sonra dəyişiklik olacaq. Lakin bu da olmadı. Məsələn Aqil Nəbiyev oynaya bilərdi. O da oynamadı. Yəni Vaqif Sadıqov çox deyirdi, analitik qrup olacaq, yəni müasir texnologiyadan istifadə olunacaq Azalda. Hələ ki bunu görmür. Yəni komandadan nəticə yoxdur. Ola bilsin internetdən, mən nə bilim Skype-dan nədən istifadə edilir, amma nəticə yoxdur. Əslində Sumqayıt bu oyunda deyirdim ki, mövsümdə ən yaxşı oyunu oynadı. Demək olar ki, o məğlubiyyətdən sonra nəticə çıxartdılar. Ola bilsin, yəni bizim və ümumiyyətlə medianın tənqidindən nəticə çıxartdılar. Yəni, futbolçular çox əzmkarlıqla oynadılar. Bir epizodda da yəni görəcəyik ki, yəni penalti olmalı idi. Yəni məncə Sumqayıt bu oyunda Azaldan daha çox qələbəyə layiqdir. Şəxsən mənim üçün sürprizdir. Baxmayaraq ki, Raab nə qədər zəif məşqçi olsa da, baxmayaraq ki, orada rəhbərlik düzgün strateji aparmır. Lakin bu futbolçulara əhsən. Yəni bu futbolçular yəni konkret bu oyuna bu oyunçular, bu oyunçular yəni çıxıb sübut elədilər ki, onlar futbol oynaya bilirlər, onlar outsider deyirlər. Arzulayıram ki, davamı gəlsin. Növbəti çox xahiş edirəm sizə fikirlər. Sumqayıt çox doğru vurdu həmkarım. Sumqayıt erkən gol vurdu. Çox dinamik sürətli futbol oynadı. Doğrusu çox texnik ustalığına, cinahdan cinah hücumu qurmağına, sürətli cinah ötürmələrinə təhlükə yaratdı. İkinci hissədə də başlayı, üç ötürməyə qol vura bilərdi. Vura bilmədi, bir qədər də Cahangir mane oldu. Azal haqqında deməm ki, Azal birinci sırada oldu, ikide oldu, üçde oldu, indi artıq yedinci sırada. Artıq uçuruma gedir Azal, altıdan kənarda qalacaq belə gedişlə. Daxil olub olmaması gələcək oyunlar göstərir, qarşıda çox təhlükəli ağır oyunlar var. Bir şey, Xəzərlən Kərana var, Interna var, indi nəysə, Azala uğurlar hazırlayıq. Azalın bu oyunu biz nəyə bənzəyir? Elə maşının bakına 40 litr su benzin tökürsən, görürsən benzin qutarı, su tökürsən ki geçsin, bu su da su çox apara bilməz. Artıq Azal suya dayanıbdır. Bundan sonra necə olacaq, gələcək göstərəcək. Hörmətli tamaşaçılar, bütün oyunlar haqqında qonaqlarımız, ekspertlərimiz fikirlərini bildirdi, mübahisəli məqamlara, maraqlı episodları izlədik. İndi isə turnir cədvəlinə diqqət yetirməyin vaxtıdır. Vəziyyət necədir? 14 turdan sonra Simurq, Inter 23 xalla yenə izləliklərini davam etdirirlər. Qəbələ son nailiyyətlərdən sonra 3-cü pilləyə yüksəlib 22 xalla, Qarabağ 21 xalla 4-cü, Neftçi eyni xalla 5-cidir, Xəzərlənkəran ilk 6-lıqda 6-cı yerdə də 19 xallı. Sonrakı yerləri 17 xallı Azal, 16 xallı Turan və Rəvan, 14 xallı Sumqayıt tutur, 13 xallı Bakı 11-ci, 9 xallı Kəpəz isə təəssüflər olsun ki, sonuncu yerdədir. Və növbəti turda hansı oyunlar olacaq? Turan, Kəpəz, Xəzərlənkəran, Azal, Sumqayıt, Simur, Qəbələ, Bakı, Inter, Rəvan və Neftçi, Qarabağ. Təbii ki, prinsipal qarşılaşmalar var. Çox maraqlı bir tur olacaq. Bundan öncə isə həftə arası Azərbaycan Kubokunun 8-də 1 final mərhələsinin oyunları var.